Deyə qardaş, neft şirkətindən gəliblər, sökürlər. Deyirlər ki, qanunsuz tikilidir. Mənim burada faktiki köhnə tikintim olub, sökürlər. Buyur. Telefonda qanunla iş görmüsən, telefon... qanunla işi bir gör də qardaş. Qanunsuz telefonu... iş görmürsən ki. Arda yazılıb mən telefonu seçim. Yox, mən yığışdırmıram. Sən qanunla iş görsən. Bəli, bəli, qanunsuzsam ki, gəlib sökərsən. Deyə qardaşlar, sökürlər. Neft şirkətindən gəliblər, sökürlər. Mənim burada faktiki köhnə tikilim olub. Gəlib deyirlər ki, qanunsuzdur. Qanunsuzdur, qanunsuzdur. Allah canlarını sağlasın. Ehtiyatlı ol. Qırdın ev pəncərələri qardaş. Qırdın ev pəncərəni, görmürsən orada pəncərə var. El eləmə də. A qardaş, başa düşmürsən sən? A gəl düzəməlli sök da, sökürsən düzəməlli sök. Sonra elə bir pəncərə alıb verəcək mənə. Niyə yığışdırmıyor? Qanunu şübhə yığışdırdı. Yığışdırmıram. Qanunu şübhə gördü. Mən çəkilişi götürüb gedirəm nazirə kabinetinə, görüm hansı qanunla mən sən mənim tikilimi sökürsən. Gəl bura, burdan. Gəl, keç burdan. Burdan gəl. Thank you.
getirirler.